ChatGPT barədə heç kimin bilmədiyi 5 funksiya. Bu üsulları bilsən ChatGPT sənin üçün işləyəcək. Bir çoxlarınız ChatGPT-dən istifadə edirsiniz, amma çox az insan ChatGPT-nin əsl gücünü bilir. Sən də bəzən ona yazırsan ki, mənə Reels ideyası ver və qarşına tam mənasız cavablar çıxır. Misal üçün bəzən ChatGPT sənə Reels ssenarisinin əvəzinə kino ssenarisi yaza bilər. Amma problem ChatGPT-də deyil, səndədir. Bugün sənə ChatGPT ilə düzgün danışmaq üçün 5 üsul verəcəm və ChatGPT sənin əsl dostuna çevriləcək. Birinci rol. Yəni ChatGPT-yə rol verməlisən, onun kim olduğunu ona bildirməlisən. ChatGPT universal düşünür. Misal üçün sən ona desən ki, sən psixoloqsan, o artıq psixoloq kimi düşünüb sənə cavab verəcək. Rolu müəyyən etmək süni intellektin beynini düzgün rejimə salmaqdır. Rolu bir cümlə ilə yox, detallı ver. Sən 6 illik təcrübəsi olan SMM mütəxəssisən. Tələbələrinə nəticə qazandırmısan və indi mənə kreativ Reels ideyası tapmağa kömək edəcəksən. Bax, bu magic promptdur. ChatGPT-nin rolları fərqli ola bilər. Misal üçün, sən psixoloqsan, sən hakimsən, sən müəllimsən, sən həkimsən və s. İkincisi, kontekst. ChatGPT-yə səni tanımağına icazə ver. ChatGPT sənin kim olduğunu bilmirsə, sənə dəqiq cavablar verə bilməz. Ona görə də hər tapşırığın əvvəlində özün barədə qısa məlumat ver. Mən SMM mütəxəssisiyəm. 6 ildir bu sahədəyəm, Reels üzrə təlimlər keçirəm. Nəticədə o artıq sıradan istifadəçiyə deyil, təcrübəli mütəxəssisə cavab verəcək. Yəni birinci biz ona rol veririk, ikinci isə özümüzü tanıdırıq. ChatGPT artıq bizi tanıyır. Gəlin üçüncü hissəyə keçək. Üçüncü hissə məqsəddir. Məqsəd, yəni ondan nə istədiyini dəqiq göstərirsən. ChatGPT-ni çaşdıran əsas şey odur ki, insanlar ona dəqiq nə istədiyini qeyd eləmir. Misal üçün yazırsan ki, mənə ideya ver. ChatGPT-ni nə bilsin sən kimsən, nə üzrə ideya istəyirsən, o sənə dəqiqləşdirici suallar verəcək. Sən isə deməlisən ki, mən Reels videosu istəyirəm, 30 saniyəlik olsun və məqsəd satış olsun. Təbii ki, orada əlavə qeydlərini də eləyə bilərsən. Məqsəd göstərmək ChatGPT-nin cavabını, tonunu, quruluşunu, hətta enerjisini dəyişir. Sanki artıq o səninlə eyni məqsəd üçün çalışır. Məqsəd və emosional niyyət ver. Məqsədim odur ki, izləyici videonu görəndə mən bunu eləməliyəm desin. Və ChatGPT sənə sadəcə mətn yox, emosional kontent yaradır. Mən bəzən ChatGPT-dən kömək istəyəndə ona qeyd edirəm. Emosional olsun, kreativ olsun. İnsanlarda fərqli emosiyalar yaratsın. Baxır, hansı emosiyanı insanda yaratmaq istəyirsən. Ona uyğun da ChatGPT ilə danışa bilərsən. Bu arada bunu qısa etmək istəyirsənsə, onunla səsli də danışa bilərsən. Dördüncü format. Cavab necə olmalıdır? ChatGPT sənə düzgün cavab versin deyə ona format göstərmək lazımdır. Storytelling formatı, post üçün istəyirsən, Reels üçün, YouTube üçün bu formatı onun üçün qeyd eləməlisən. Misal üçün, mənə bir Reels ideyası yaz, amma storytelling formasında olsun. Mənə bir Reels ideyası yaz, 6-7 cümlədən ibarət olsun. Mənə bir Reels ideyası yaz, orada emosional content olsun. Və sair cümləni açıq və uzun yazmalısan. Bu ona sənin content planını başa düşməyə kömək edir. Mən 30 saniyəli Reels çəkəcəm. İlk 3 saniyədə diqqət cəlb edici cümlə olmalıdır, sonda isə call to action, yəni çağırış olmalıdır. Bu cür yazanda ChatGPT sənə sadəcə mətn yox, alqoritmaya uyğun bir Reels ideyası verir. Əlavə olaraq belə bir şey də qeyd etmək istəyirəm ki, ChatGPT ilə danışanda biz indi ondan Reels ideyası istəyirik. Həmin o Reels ideyası bitəndə yalnız başlıq üzərində də işləyə bilərsən. Yəni misal üçün hər hansı bir başlıq verib sənə və sən deyirsən ki, ona bu başlıq okeydir, amma mənə bu başlığa bənzər 30 dənə də başlıq generasiya elə və oradan seçə bilərsən başlıqları. Çünki indi Reels üzərində işləyirik, sonradan başlıq üzərində işləmək də çox önəmlidir. 5-ci funksiya ən gizlidir və bunu çoxunuz etmirsiniz. Bu dəqiqləşdirməkdir. Sən sualını ver, o isə dərinləşdirsin. Bu ən çox peşəkarların gizli silahıdır. ChatGPT-dən bir şey istəyirsən, o sənə cavab yazır və bu o demək deyil ki, bu cavabla hər şey bitir. Sən deyə bilərsən ki, bu cavabı daha yaradıcı et. Bu hissəni 20 yaşlı gənclər üçün uyğunlaşdır. Bu ideyanı satış yönümlü et. Bu sanki ChatGPT-nin dialoqa girmək kimidir. Bunu etsən, ChatGPT artıq sənə sadə cavablar verməyəcək. O artıq sənin kimi düşünəcək. ChatGPT ilə danışdığın hər şeyi sonradan dəqiqləşdir və daha düzgün, daha qrammatik, daha kreativ eləməyini və daha emosional eləməyini istər. Yəni əsl güc ilk cavabda deyil, onu dəqiqləşdirməkdədir. Biz sizinlə bugün ChatGPT-nin 5 gizli funksiyasını öyrəndik. Bu funksiyalar sənə sadə gələ bilər, amma hər birini düzgün istifadə etsən, ChatGPT sənə sadə cavablar verməyəcək. Artıq sənin kimi düşünəcək və daha professional cavablar verəcək. Videonu bəyənməyi və fikirlərinizi rəylərdə yazmağı unutmayın. Və bu arada abunə olun, çünki hər həftə YouTube-da yeni video çıxacaq.